Əskərinin ayağını yuyan, ermənilərin səhər düzülüşünü videoya çəkən, alay komandirinin oğlunu girov gətirən Murov Qartalı Raquf Orucov 1972-ci il iyulun 12-sində Ağdam rayonunun Cinli kəndində anadan olub. Atası İbrahim kişi kəndin qoçaq adamlarından idi və çox hökümlü olduğuna görə el arasında ona Teymur Ləng deyirdilər. Raquf çox sakit təbiətli və mülayim uşaq olub. Buna görə də anası Raya ona çox bağlıydı. Raquf da anasını o biri uşaqlardan daha çox sevirdi. Futbol azarkeşi olub. Qonşu Xaçınqərbənd və Əliyağa kəndinə futbol yarışlarına gedərmiş. Futbolda onun sakit təbiətindən əsər qalmazmış. Çox çılğın oynayar və məğlubiyyəti qəbul etməzmiş. Bir dəfə uduzduğu üçün rəqib komandada oynayan qardaşını döymüşdü. Qarabağ müharibəsi başlayanda Raquf Orucov Özbəkistanda əskərlikdə idi. Hadisələr barəsində eşidəndə qaçıb Azərbaycana gəldi və mərhum Allahverdi Bağırovun batalyonuna yazıldı. Yaşından uşaq göründüyü və fiziki cəhətdən balaca olduğu üçün atası onu yazı işləri üzrə köməkçi qoydurur və dönə-dönə tapşırır ki, döyüşlərə getməsin. Lakin Raquf təcili yardım maşınına minib döyüş səngərinə gedir və əskərlərdən avtomat alıb döyüşürmüş. İlk ağır döyüşlərə Aranzəmində və Fərruh dağında girib, ayağından qəlpə yarası alıb və ömrünün sonuna can o qəlpələri çıxarmayıb. Hər dəfə əməliyyat təklif olunanda deyirmiş ki, müharibə hələ qutarmayıb, bəlkə yenə yaralandım. İnşallah qismət olsa, hamısını bir yerdə eləyəcəm. 1993-cü ilin yayında ermənilər Cinliyə hücum eləyərkən anası Raya xanım şəhid olur və meyidi atəş zolağında qalır. O vaxt Raquf Orucov Abdal Gülablı istiqamətində döyüşlərdə idi. Xəbəri işidən kimi gəlir və gecə tək başına gedib anasının meyidini çıxarır. Anası Çulluda dəfn olunur. Yeddisi çıxmamış, Çullu, 40-ı çıxmamış, Ağdam alınır. O, döyüşlərdə fərqləndiyinə görə zabit olması üçün ali məktəbə göndərilir. Bu həm də Raqufun arzusu idi. Çünki anasının uyuduğu torpaqları düşməndən azad etməyə and içmişdi. Təhsilini bitirən kimi leytinant rütbəsi alır və Murova kəşfiyyat xidmətinin bölük komandiri təyin olunur. Raquf Orucov Murovda işlədiyi 5-6 il ərzində 40-dan artıq iri miqyaslı kəşfiyyat əməliyyatı keçirir və heç vaxt da deşifrə olunmur. O zamanki komandiri Fəxrəddin Cəbrayılovun dediyinə görə, o Murovun Kəlbəcər istiqamətinin ən incə detallarına can xəritəsini çıxarmışdı. Həmin vaxtlar müharibə başlasaydı, Azərbaycan ordusu hara hücum etmək, harada nəyi vurmaq lazım olduğunu ovuc işi kimi biləcəkdi. Raquf Orucov öz əməliyyatlarından illər sonra da bir kəlmə belə danışmayıb və bu əməliyyatların ikisi şəhidlərin danışıqları hesabına çox məşhurlaşıb. Birinci əməliyyat 1995-ci ildə keçirilib. Murovda 6 əskərimiz dumana düşüb və azıb. Üstəlik də ermənilərin əlinə keçib. Nə qədər danışıqlar aparılsa da, ermənilər ayağını yuxarı qoyur. Girovları azad eləmək müqabilində çoxlu pul və neft istəyirlər. Belə bir vaxtda bizimkilər də girov gətirmək məcburiyyətindədir. Raquf Orucov Kəlbəcər üzərinə keçir, lakin hərbi hissələrdən əskər çıxara bilmir. Vəziyyətin gəlizdiyini görən komandir Ermənistana, Göyçə mahalına keçir. 3 nəfər götürüb Qədəbəyə gəlir. 3 nəfərin biri 13 yaşlı uşaqdır. Bir az sonra məlum olur ki, uşaq ermənilərin alay komandirinin oğludur. Bu hadisədən sonra psixoloji üstünlük Azərbaycan tərəfinə keçir və ermənilər uşağın azad olunması üçün yalvarmağa başlayırlar. İkinci əməliyyat 1998-ci ildə keçirilir. Raquf Orucov rəhbərlik elədiyi kəşfiyyat qrupu ilə Kəlbəcərə gedir və Dəmirçidam yaxınlığında yerləşən erməni hərbi hissəsinin əskərlərinin səhər düzülüşünü videoya çəkib gətirir. Bu, Qarabağın hərb tarixində ilk belə hadisə olduğu üçün dillərdə gəzir. Məhz bu kimi qəhrəmanlıqlarına görə ona Murov Qartalı ləqəbi verilir. Haqqında isə əfsanələr dolaşır. Salam zəhəm əsgərlər. Çox sağ, dəhbaş əksin. Bizi 31 dekabr Dünya Azərbaycanlı beynəlxalq əmələri təbrik edirəm. Sağ! Siz oradan gəlin. Mən sizi Fatih Mürnün sağ olun. Bu çiçi hədiyəni alacaqla mənim adımı çox çox qəbul edəyəm. Çox çox. Bu da görürsün ki, belə bir inşallah abartmasın. Belə bir günü böyük
Ben senelerde çekeyim. Sağ ol. Sağ ol. Bizi gelişsin, büyük büyük tebriklerini gelişsin yavuz. Sağ ol. Büyük günlüğü kişi dostu. Büyük günlüğü. Yavuz diyelim. Sağ ol. Murub'dan sonra Raguf Orucov Şemkir'de, Ağcabədidə, Ağdamda yüksək vəzifələrdə işləyir. Komandiri olduğu hərbi hissələrdə ədalətli davranışı, əskərlərə qayğısı və məsuliyyəti ilə seçilir. Həyat yoldaşı Sevinc Əlizadənin dediyinə görə, Raguf Orucov tətil günlərində də evdə qalmırdı, səngər üçün darıxırdı. Hərbidə olduğu 25 il ərzində heç vaxt hərbi səhra formasını dəyişdirməmişdi. Nişanlı olduqları vaxt Sevinclə görüşə gedəndə qardaşı ona kostyum və köynəyə alır. Görüş vaxtı Sevinç xanım ona baxanda gözlərinə inana bilmir. Köynəyin boynundakı kartonu çıxarmayıbmış. Evli olduqları vaxt bu hadisəni Raguf Orucovun yadına salıb, zarafatlaşmaq istəyəndə onun cavabı lap maraqlı olur. Sən demə Raguf, köynəyin yaxalığında karton olduğunu bilmirmiş. Çünki əskərliyə çağrıldığı gündən hərbi formanı əynindən çıxarmamış. Köynəy geyinməmişdi. Əskərlərə münasibəti haqqında fərdi əskər olmuş Rəşad Qasımov qəribə bir əhvalat danışır. Ağcabədidə batalyon komandiri olan vaxt qəfil əskərlər qarın xəstəliyinə tutuldu. Çoxunun temperaturu qalxdı. O vaxt verilən dərmanlarla bunun qarşısını almaq olmurdu. Raqif Orucov bütün zabitləri yığdı. Özü əvvəl əlini cibinə salıb 50 manat qoydu masaya. Dedi, kimin imkanı nəyə çatır, versin. Dərman alaq. Hamı pul qoydu. Məni dərman almağa göndərdilər. Geri qaydanda gözlərimə inanmadım. Batalyon komandiri mayor Raguf Orucov dizlərini yerə atıb ağır vəziyyətdə olan bir əskərin ayaqlarını isti suya qoyurdu. Ağdamın hərbi hissə komandiri olanda cibindən pul xərcləyib daş kazarma diktirmişdi. Şəhid olanda xüsusi təyinatlıların komandiri polkovnik leytenant idi. Onun son döyüşlərdəki igidliyi haqqında çoxlu əhvalatlar nəql olunur. Raguf Orucov ömrü kimi canını da vətən yolunda fəda elədi və şəhidliyi zirvəsinə ucaldı. Onun Sumqayıtdakı dəfni Azərbaycan tarixinin ən izdihamlı dəfn mərasimlərindən biri idi. Hər birinin saatları qolumuza gəldirəndə baxanda xatırlayarsınız zamanı. Raguf Orucov həm də haqqında roman yazılan az sayılı qəhrəmanlarımızdandı. Şərif Ağayarın qələmə aldığı Komandir romanı Raguf Orucovu tanıyan və sevənlər tərəfindən maraqla qarşılanıb. Ruhun şad olsun, komandir. Qarabağ işğaldan azad olundu. Azərbaycan zəfər çalmış ölkədir. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır.